Siz çox şeylər oxuya bilərsiniz. Mən istəyərdim sözü ilkin olaraq Mikayıl doktora verim ki, Mikayıl doktor, buyuruz. Bir qədər giriş verin, sonra isə söhbətimizi bir zənglə qəbul edək. Buyuruz. Mədə-bağırsaq sistemi dedikdə, əsasən insanı qida ilə təmin edən, enerji ilə təmin edən, vitaminlərlə, yağlarla, karbohidratlarla, zülallarla təmin edən bir sistem nəzərdə tutulur. Bu, həzm sistemi olaraq ağızdan başlayır qida borusu, mədə, 12 parmaq bağırsaq, nazik bağırsaqlar, yoğun bağırsaq və düz bağırsaq deyilən hissələrdən ibarətdir. Və bir də yoğun bağırsağın başlanğıc hissəsində appendiks deyilən bir çıxıntı var ki, bu özü də həzm proseslərində iştirak edir. Allah Tala insanı yaradanda o qədər kamil yaratmışdı ki, o dişləri öndə yaradıb ki, qida ağızda yaxşı çeynənilsin və ağız suyu vəzlərinin, qulaq altı, çənə altı, dil altı vəzlərinin ifraz etdiyi fermentlərlə istadlanandan sonra qida mədəyə düşərək mədə turşusu H klorla birləşir və qidanın həzmi mədədən başlayır. Və bu zaman mədə turşusu əsasən zülalları, öd yağları və mədaltı vəzin fermentləri isə karbohidratları həzm edir. Bunların hər üçü 12 parmaq bağırsaq deyilən hissədə, yəni onun soğancıq hissəsində birləşir və qidanın həzmi elə buradan da başlayır və həzm olunan hissə-hissə qida nazik bağırsaqlara ötürülür. Nazik bağırsaqlardan qidanın tərkibində yenə də mədaltı vəzin fermentləri, orada əsasən pankreatin, lipaza, amilaza bu fermentlərin iştirakı ilə qidanın müəyyən hissəsi həzm olunaraq irəliyə ötürülür. Mədənin əzələlərin, bağırsaqların əzələləri vasitəsilə o irəliyə ötürülərək digər hissələrdə onun tərkibində olan həm yağlar, karbohidratlar, zülallar, vitaminlər sorularaq insanı yaşadırlar. Və biz çox deyirik ki, yoğun bağırsaqlar, yoğun bağırsaqların fəaliyyəti nədən ibarətdir? Yoğun bağırsağın insan orqanizmində uzunluğu metr yarıma qədər olur və onun qalxan hissəsi, yəni sağ qalça çuxurunda qalxan hissəsi, qaraciyərin altında qaraciyər əyriliyi, sonra köndələn çəmbər bağırsaq, dalaq əyriliyi və inən hissədə isə əsəbənzər bağırsaq hissəsi təyin olunur. Ondan sonra isə düz bağırsaq və bu sonuncu hissədir. Düz bağırsaq özü 3 hissədən ibarətdir. Yəni onun yuxarı, orta və aşağı hissələri, burada venaların demək olar ki, qapaqları yoxdur. Ona görə də yoğun bağırsağın hər hansı bir yuxarı hissəsində olan maniyələr yoğun bağırsaqda müəyyən xəstəliklərin, o cümlədən düz bağırsaqda müəyyən xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Eyni zamanda kiçik çanaq orqanlarında da müəyyən patoloji proseslərin olması, məsələn fibromiomaların olması, şişlərin olması, sidik kisəsində müəyyən daşların olması, böyrək sidik yollarında əmələ gələn iltihabı proseslər, uşaqlıq və uşaqlıq artımlarında olan iltihabı proseslər, müəyyən törəmələr yoğun bağırsağın xəstəliklərinə gətirib çıxarır. Yoğun bağırsağın xəstəlikləri isə özlüyündə böyrək sidik yollarını çox asanlıqla zədələyə bilir. Ona görə də insanlar həmişə sanitar gigiyena qaydalarına əməl eləməlidirlər və həmişə qidalanma mədəniyyətinə əməl eləməlidirlər. Əgər deyir, sağlam olmaq istəyirsənsə, 4 şeyə əməl elə. Acmamış yemə, doymamış süfrədən əl çək, hər bir tikanı ağızda 32-40 dəfə çeynəyib sonra udmaq lazımdır, çünki mədənin dişi yoxdur. Və çalışmaq lazımdır ki, gündə normal, heç olmasa bir dəfə böyük bayra getmək halları olsun. Əgər insan həftədə 2-3 dəfə böyük bayra getmirsə və onun hər dəfə böyük bayra getdiyi, üzr istəyirəm, nəcis kütləsinin çəksi 200 qramdan az olmamalıdır. Odur ki, belə deyək ki, babasil xəstəliyi bugün insanlar arasında 12% təşkil edir və bu xəstəliyə həm qadınlar, həm kişilər tutula bilirlər. Bunun səbəbləri, məsələn, qadınlarda hamiləlik devrinin olması, kişilərdə qida mədəniyyətinin, qidalanma mədəniyyətinin pozulması ilə onlar spirtli içkilərin içilməsindən, siqaret çəkmədən və həddən artıq görürsünüz ki, yeməkdən əziyyət çəkirlər. Bugün bizim toylarımıza gedəndə orada çox müxtəlif bir 32-35 növ ərzaq məhsullarından istifadə edirlər ki, mədə bu zaman çaşbaş qalır, bilmir ki, onun hansında həzm başlasın. Birincisində, məsələ, ətlərin həzmi üçün daha ki, turşu lazımdır.
Karbohidratların həzmi üçün mədaltı vəzin fermentləri lazımdır, yağların həzmi üçün öd lazımdır. Əgər bunun hamısı mədiyə düşübsə və bunlar bağırsaqda, 12 barmaq bağırsağa ötürülürsə, bu demək ki, artıq burada həzm pozulmuş olur və bundan sonra da insanlarda mübadilə pozulmuqları və bir çox xəstəliklər, mədaltı vəzin xəstəlikləri başlayır. Mədaltı vəzin xəstəlikləri, iltihabı xəstəliklər, xroniki kəskin xəstəliklər ola bilir, onun kistaları ola bilir, onun şişləri ola bilir. Bu zaman görürsünüz ki, kistalar o qədər böyük həcmə çatır ki, o mədənin mədaltı vəzin ferment fəaliyyətini pozaraq, orada, məsələn, xəstələrdə şəkərli diabet xəstəliyinə gətirib çıxara bilir. Və tutaq ki, babasilin olması, bunun bir səbəbi də elə maddələrin mübadiləsinin pozulması, babasilin əmələ gəlməsində oturaq həyat tərzi, ağır fiziki iş, adinamiyalar, çoxlu ayaq üstə durma, yorğunluq və eyni zamanda dediyim kimi, qəbizlik. Qəbizliyin səbəblərindən biri bugün insanlar görürsünüz ki, çox kalorili, amma az əslində qalan lifli, lifəli az çıxış verən, yəni az çıxış verən qidalarla qidalanır. Məsələn, çox adam görürsən ki, şokolad yeyir, müəyyən karbohidratları çox istifadə edir. Bunların axı çıxıntı məhsulları çox az olduğuna görə bağırsaqlarda bir tənbəllik yaranır. Bağırsaqlarda adinamiya yaranır və bu getdikcə gətirib qəbizliyə çıxarır. Qəbizliyin də son nəticələri babasil düyünlərinin kavernoz genişlənməsi. Kavernoz genişlənmə nəticəsində isə onların qapaqları olmadığına görə onlar həm daxildə, həm də bağırsağın çıxacağında görürsünüz ki, genişlənərək babasil düyünləri əmələ gətirir. Bu düyünlər həm xarici düyünlər, həm daxili düyünlər boğula bilərlər. Sonra nəcisin tərkibində olan suyun 70-80% yoğun bağırsaqda olduğuna görə onların elə bir bərkiməsi əmələ gəlir ki, nəcis daşlarına çevrilirlər. Və bu nəcis daşlarının sonradan bağırsaqdan çıxması qanaxmalara səbəb olur. Odur ki, çalışmaq lazımdır ki, vaxtı-vaxtında düzgün qidalanmaq və babasilin əmələ gəlməməsi üçün heç olmasa gündə bir dəfə və həm də çalışmaq lazımdır ki, eyni vaxtda böyük bayra getmək. Bu təsadüf eləyir saat 7-9 radələrinə, yəni səhər tezdən. Əgər bunun vaxtını insan dəyişirsə, çox su içmirsə, az hərəkətli olursa, oturaq həyat tərzi, ağır fiziki iş, bayaq dediyim kimi, görürsünüz ki, uzun müddət ayaqüstü işlər, ağırlıq qaldırmalar, bunlar daxili orqanlarda həmən o durğunluqlara gətirib çıxarır və babasil yaranır. Təşəkkür edirəm, doktor. Çox bir verilişimizin limitində uyğun olaraq bir geniş informasiya oldu əslində. Amma bu xəstəliyin, məsələn, bağırsaq xəstəliyində bir deyirsiniz ki, burada qəbizlikdən çox bağırsaq keçilməzliyi deyilən bir şey. Məsələn, bağırsaq sallanması kimi problemlərdəndir. Son zamanlar çox müraciət edirlər. SMS-lərdə də bizə çox rast gəlir. Məsələn, mədə sallanması, bağırsaq sallanması, hətta el arasında belə bir müalicə üsulu var. Göbək yerindən qaçmaq, göbək düşmə deyirlər buna. Və bəzən bu göbək düşmə elə bir ağır fəsadlar gətirib çıxarır ki, məsələn, insan elə bilir ki, onun hazır bütün mədə bağırsaq sistemi artıq yaradır. Heç bir çörək zadı yiyə bilmir, ağırlar olur, kəskin əhval ruhiyyəsi dəyişir. Bəzən olur ki, insan hiss eləmir heç bir ağrı, amma görürsən ki, daim özündə bir narahatçılıq, yorğunluq hiss eləyir, sonra mədə bağırsaq sisteminin bir pozğunluğu və s. Belə hallar olanda şübhəsiz ki, müalicə lazımdır. Amma bunu necə təyin eləmək məsələsi var? Çox gözəl buyurdunuz və çox gözəl də özünüz izahat verdiniz. Mən bayaqları bir bağırsaqların tənbəllik xəstəliyi, yəni düzgün qidalanmama nəticəsində maddələr mübadiləsi pozulur, bağırsaqlarda innervasiya pozulur, yəni onun sinir təchizatı, sinir təminatı pozulduğuna görə bu bağırsaqlar tənbəlləşir. Və belə bağırsaqlar tənbəlləşdikcə, bu əsasən də ən çox yaşlı insanlarda olur və ən çox hamilə olan qadınlarda olur, onların qarın əzələlərinin presi o qədər zəifləyir ki, bu zaman onlarda bağırsaqların hərəkəti imkan daxilində olmur ki, o əzələlər nəcis kütləsini irəliyə itələsin, aparsın. Və bu da gətirir bağırsaq keçməməzliklərinə səbəb olur. Doktor, özür istəyirəm, sözümüzdən belə nəticə çıxır ki, demək, mədə bağırsaq sistemində bu qarın boşluğunun presi mütləq lazımdır. Mütləq lazımdır, bəli, onu idman eləmək, gimnastika, masaj və bunlardan sonra artıq o bağırsaq keçməməzliyi ki, yarandı, xəstədə qarında kəskin ağrı, hətta biz ona deyirik taxta qarın simptomu, öymə, qusma əlamətləri və eyni zamanda xəstənin bağırsağından qaz çıxmır. Xəstə deyir ki, mən bayra getmirəm, hətta bağırsağından yel çıxmır.
Bu deməkdir ki, deməli, bu üç əlamət bağırsaq keçməzliyinin üç kardinal əlamətidir. Və onun formaları var. Var mexaniki keçməməzlik, bir də var ki, innervasyon keçməməzlik. Yəni, spastik olaraq bu bağırsaqlarda innervasiya pozulur, bağırsaqların hərəkət qabiliyyəti pozulduğuna görə artıq xəstə bayra gedə bilmir. Diagnostikası, rentgenoloji mayinə, bu zaman orada Glauber çaşqaları deyilən kasacıqlar görünür rentgendə, bir də ki, irqoskopiya. İrqoskopiya o deməkdir ki, xəstənin düz bağırsağından instrument vasitəsilə daxil olunur, orada müxtəlif məsafələrdə spazmalar müşahidə olunur. Bax, bu spazmalar gətirib bağırsaq keçməzliyinə. Bağırsaq keçməzliyinin özlərinin də bir neçə növü var. Məsələn, strangulasyon bağırsaq keçməzliyi o çox güclü ağrılar verir. Amma bir də var ki, spastik bağırsaq keçməzliyi. Bu zaman biz spazmolitiklər veririk. Hətta xəstəni cüzü olaraq imalə etdikdə görürsünüz, xəstənin bağırsağı açılır. Bir də var ki, bağırsaq ilgəkləri keçir bir-birinin içinə. O ilgəkləri deyirlər ki, dolaşıb, bağırsağı dolaşdı. Bəli, deyirlər ki, bağırsağı dolaşıb. Bax, bu bir-birinin içərisində keçməsi məsələsi də yenə bağırsaq keçməməzliyinin bir əlamətidir. Ona görə də çalışmalarını bu zaman mütləq vaxt itirmədən cərrahə müraciət olunsun ki, orada bağırsaqda çürümə gedib, bağırsaq deşilməsi, yəni peritonit əlamətləri, nəcis peritoniti olmasın. Təşəkkür edirəm, doktor. Biz qısa reklam fasiləsindən ayrılırıq. Reklamlardan sonra bir yerdə olacağıq. Çarədən ayrılmayın.